Гарна погода, яку тепер ми майже не помічаємо. Bizim hissedə bilmədiyimiz yaxşı hava var, aydın səma, hansı ki bugün Kiyevin üzərində yoxdur. Həm Kiyev, həm də dövlətimizin digər şəhərləri üzərində yoxdur. Raket zərbələrinə görə, düşmən təyyarələrinin izlərinə görə. Küçələrdə sükutdur, amma əminəm ki, bu uzun müddət sürməyəcək, əbədi olmayacaq. Bunun üçün çalışırıq, bunun üçün mübarizə aparırıq. Bu səbəbdən biz özümüzə məxsus olandan əl çəkmirik. Bugün biz sırf Ukrayna'ya məxsus olan bayramımızı, Könüllülər gününü qeyd edirik. Sınaqlar zamanı dərhal birləşmək, ortaq dil tapmaq və birlikdə mübarizə aparmaq bacarığımız bizim xarakterimizi, Ukrayna xarakterini yaradır. Gündəlik həyatda bir-birimizi görməyə bilərik. Razılaşın, bu bizim başımıza gəldi və oldu. Amma həyat tərzimizə, həyatımıza, ruhumuza təhlükə görəndə Ukraynaya, dövlətimizə təhlükə görəndə bir dəqiqə belə çəkinmirik. Əgər biz Ukraynalıyıqsa, biz birləşməliyik. Özümüzü qorumaq üçün əlimizdən gələn etməliyik. Ukraynalıları könüllü olmağa inandırmaq lazım deyil. Ukraynalıları bir-birinə kömək etmək üçün stimullaşdırmaq lazım deyil. Bütün Ukrayna xalqının silahlı qüvvələrin güclü dəstəyi, səmimi könüllü hərəkatı, ərazilərin müdafiəsinə könüllü bütün xalqımızın həmrəyliyi qələbənin ilkin şərtidir. Bütün ölkəmizi azad etmək üçün ilkin şərtlər, birləşmiş və daha yaxşı ölkəmiz üçün. Ukrayna bizim üçün işğalçılar üçün olduğu kimi sadəcə ərazi deyil. Onlar burada heç nəyin fərqinə varmırlar, heç nə başa düşmürlər. Ona görə də onlar üçün bütün bunlar sadəcə bir hədəfdir. Ukrayna bizim üçün milyonlarla xoşbəxt anlar, doğma simvollar, yadda qalan yerlərdir. Biz bu torpağı hiss edirik. Ukrayna bizim həyatımızdır və buna görə də bugün milyonlarla insan dövlətimizi müdafiə etmək üçün ayağa qalxıb. Beləliklə, bugün hamımız könüllüyük. Ukraynanı, gələcəyimizi qoruyan uşaqlarımızı qoruyanların hamısı. Döyüşlərdə könüllü olanlar və ya informasiya meydanında bizim yollarımızı qoruyanlar, şəhərlərimizi qoruyanlar, bütün diplomatlar, rəsmi və qeyri-rəsmi, texnologiya ilə kömək edən hər kəs, biznesi saxlayanlar, lazım olan malları, lazım məhsulları təmin edənlər, o kəslər ki, istənilən şəraitdə xilas edir və sağaldır, nəqliyyatı işlədənlər, rabitəni və şəbəkələri təmin edənlər, hər kəsə minnətdaram və sizi ürəkdən təbrik edirəm. Hər bir könüllü, qazanmaq üçün birlikdə çalışan milyonların hər biri, müqavimətimizin 19-cu günü. Ukrayna silahlı qüvvələri cəsarətlə dayanır və yaradıcı hərəkət edir. Düşmən elə etkilər verir ki, daha ehtiyat qüvvəni haradan axtaracağını bilmir. Daha harda yardım tapsın, işğalçıya kömək edin, çox acı mənzərədir. Amma bizim rahat olmağa haqqımız yoxdur. Rusiya dövləti 10 illər ərzində müharibəyə hazırlaşır. Onlar şər naminə, qonşularını fəth etmək naminə əhəmiyyətli hərbi resurs toplayıblar. Ukraynanı, bildiyimiz kimi Avropanı məhv etmək naminə, hansı ki biz yüksək qiymətləndiririk. Ona görə də qalib gəlmək üçün dayanmamaq, mübarizə aparmaq lazımdır. Ukraynalıların layiq olduğu sülhə gəlmək üçün, ədalətli, dürüst dünyaya nail olmaq üçün, dövlətimiz, xalqımız üçün təhlükəsizlik təminatları ilə. Artıq bugün nümayəndə heyətlərinin video formatda görüşü başlayıb. O davam edir. Hamı xəbər gözləyir. Bu axşam sizə xəbər verəcəyik. Dövlət müharibədə xalq özünü müdafiə edərkən Ukrayna iqtisadiyyatı qoruyub saxlanılmalı və yenilənməlidir. Çətin şəraitdə mümkün qədər qorunmalıdır. Ukraynanın iqtisadi sıxışdırılması bugün bizə qarşı aparılan mübarizənin vəzifələrindən biridir. Biz də bu barədə düşünməliyik. İqtisadiyyatımızı qorumaq, insanlarımızı qorumaq. Buna görə də hökumət kiçik və orta biznesin geri qaytarılması ilə bağlı dəqiq göstəriş alıb. Maniyyə törədən hər şey çıxarın, vergiləri mümkün qədər yüngülləşdirmək, bütün çətinlikləri, tamamilə hər şey aradan qaldırmaq lazımdır. Sistem baskı yaratmasın. İnsanlar bilsinlər ki, bacardıqları kimi işləyə bilərlər. Müharibə zamanı və müharibədən sonraki inkişaf üçün yeni vergi modellərinə ehtiyac var. Maliyyə qaydaları da yenilənməlidir. Hiss etdik ki, bütün pul və qiymətli əşyalara qənaət olunacaq və siz nəyisə itirməkdən qorxa bilməzsiniz. Çünki Ukrayna dövləti hər kəs aktivlərinin və əmanətlərinin təhlükəsizliyinə zəmanət verir. Ukraynalılar, Rusiya qoşunları infrastrukturumuzu məhv etməyə, şəhərlərimizi dağıtmağa davam edir. Ancaq bilin ki, biz hər şeyi yenidən quracaq. Biz hər şeyi bərpa edəcəyik. Şəhərin hər küçəsini, hər evi, hər bir Ukraynalının mənzilini. Müharibədən sonra əminəm ki, biz bunu tez bir zamanda edə bilərik. Amma indi işğalçılar hələ də torpağımızdadır. Biz onlara bacardığımız qədər zərbə endirməliyik. Bacardığımız qədər onları qovmalıyıq. Şəhərlərimizi, kəndlərimizi müdafiə etməliyik. Torpağımızın hər bir metrini qorumalıyıq. Bir-birimizə kömək edin. Bir-birinizə dəstək olun. Müdafiəni qoruyun.
dövləti qoruyun. Birlikdə biz mütləq qalib gələcəyik. Yaşasın Ukrayna. Захищайте державу. Разом точно переможемо. Слава Україні!